Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avropa İttifaqı Xarici Əlaqələr Şurası Ermənistan-Azərbaycan sərhədinə göndərəcəyi müşahidəçilərin sayında daha bir yenilik edərək onların regionda qalma müddətini 2 ilədək uzadıb. Bu qərar Paşinyan administrasiyasının təşəbbüsü ilə həyata keçəcək və mahiyyətcə qərb xüsusi xidmət orqanları üçün Ermənistana qapı açır. Rusiya-Ermənistan münasibətlərinin hazırki gərginliyi fonunda Kremlin növbəti dəfə qıcıqlanacağı şəksizdir. Yeni Sabah Azla söhbətində politolog Fuad Abbasov da eyni rəyi bölüşərək Rusiya-Ermənistan əlaqələrinin 2018-ci ildən pozulduğunu bildirib. Onun fikrincə Ermənistan, Saros fondu və Fransanın dövlətinin maraq dairəsinə daxil olduqdan sonra İrəvanın Rusiyanın təsir altından çıxma cəhdləri Moskvanın əsəblərini tarama çəkir. Bu da növbəti qıcıqlandırıcı bir amil olacaq. Çünki Fransa və digər Avropa ölkələrinin xüsusi xidmət orqanları əməkdaşları müşahidəçi simasındakı Ermənistana yerləşdirilir. Bundan əvvəl də Rusiya dəfələrlə Ermənistana qarşı ittihamlar səsləndirib. O cümlədən də Amerika Birləşmiş Ştatlarının bioloji laboratoriyaları, bioloji silahlar, hətta Amerika Birləşmiş Ştatları səfirliyində işləyən 1500-dən çox səfirlik əməkdaşının CIA cəsusu olması yönündə ittihamlar səslənib. Amma Ermənistan hakimiyyəti buna məhəl qoymayıb, bölgəyə Qərbin və Amerika Birləşmiş Ştatlarının xüsusi xidmət orqanları əməkdaşlarını yerləşdirməyə davam edir. Mənə elə gəlir ki, bu Ermənistanla Rusiya arasında ziddiyyətin daha da kəskinləşməsinə gətirib çıxaracaq.